Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və videonun yorum bölməsinə Qarabağ Azərbaycandır yazmağınızı unutmayın. Bütün bu faktlar bir daha ona dəlalət edirdi ki, Ermənistan geniş miqyaslı hərbi təxribata hazırlaşır. Ermənistan bu kimi əməlləri ilə eləcədə, Azərbaycanın işğaldan azad edilmiş sərhədyanı rayonlarda həyata keçirdiyi İlmiqyaslı mülki infrastruktur layihələrinin icrasını ləngitmək və Azərbaycan sərhədləri yaxınlığında gərginlik mühitini saxlamaq məqsədini güdü. Bir daha bəyan edirik ki, baş vermiş təxribat, qarşı durma və itkilərə görə bütün məsuliyyət Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür. Yaranmış vəziyyət barədə ictimaiyyətə əlavə məlumat veriləcək.